Bu günü gözləyirdik. Mən hər vaxt deyirdim, deyirdim Allah, bu torpaqlar ağlasın. Gecə günüz. Bəs şəhid atası olmağı necə düşünmüşdü? Mənim elə siftə gündən mənim ürəyimə damışdı. Siftə gündən mən elə uşaq idi kim bu? Bu oğlum. Vətən uğrunda deyirdi ki, yox, getməliyik. Bilirdim ki, bu uşaq hər şeyə özün atacaq, gedəcək. Bir şəhid atası kimi də qurur duyuram. Mən fəxr eləyirəm. Ki, mənim oğlum bir qəhrəman kimi 2-ci Qarabağ müharibəsində şəhid oldu. Torpaqlar alındı. Qəhrəman atanın qəhrəman oğlu. Bəli, oğlunun adı ilə, şəhadəti ilə hamı kimi fəxr edən 1-ci Qarabağ döyüşçüsü Akif Muradov düşmən üzərində qələbə qazandığımız 2-ci Qarabağ döyüşündə qəhrəman kimi vuruşaraq şəhid olmuş leytenant Siyavuş Muradovun atasıdır. O öz oğlu ilə qürur duyur. Çünki onun oğlu onun yarım qalmış işini tamamladı. Onun oğlu tək atasının, özünün yox, xalqının da böyük arzusu üçün vuruşdu. Torpaq alınmalıydı. O torpaqların hər bir qarışında mən olmuşam. Kəlbəcər, İstisu, Şuşa, Xankəndi, oralarda hər bir qarışında olmuşam. Mən həmişə ona deyirdim ki, bu torpaqlar bala alınsın, gedib o Kəlbəcərin İstisuyunun o bulağın gözündən su içərdi. Turş suyu, onu həmişə ona deyirdim. Bir günləri mənə zəng elədi ki, ata, sən döyüşdün yerdik Füzulə. Deyirdim, əvvəla, sən bir tək uşaqsan. Özü də dedi ki, yox, ata. Mənə olsun, amma bu saldatlarıma heç bir şey olmasın. 22-sində, sentyabr ayının 22-si günü gəldi, axşam saat 6-da, 7-də olardı. Gəldi bir maşınla, belə yarım saat çəkmədi. Görüşdü bizdən, dedi ki, mənə halallıq verin, gedirəm. Hiç görüşmədik, əlində belə göyə tutdu, dedi ki, gedirik, yaxşı olar. Zaman gəldi, ayın 25-i günüsü zəng gəldi, çünki Siyavuş şəhid olur. Atasının arzusunu reallaşdıran şəhid Siyavuş Muradov Beyləqan şəhərində doğulub. Daha sonra ailəsi ilə birlikdə paytaxtda yaşamağa başlayıb. O, hər kəsə xoş davranan və ailə canlı olub. Elə buna görə də anasının da arzusuna biganə yanaşmayan qəhrəman anasının istəyi ilə musiqi ilə də məşğul olub və qarmonda çox gözəl musiqilər ifa edib. Şəhid leytenant Siyavuş Muradov hər şeyə rəğmən öncə ana vətəni üstün tutub və könüllü olaraq xidmət etdiyi hərbi hissədən döyüş xəttinə yollanıb. Mənim oğlum üçün danışmaq mənim üçün böyük şərəfdir. Həm də bir ana kimi çox çətindir. Ən böyük arzusu idi o, torpaqlarla ora gedisin, orada iştirak eləsin, o torpaqlara bayraq asın. Amma qismət olmadı. Mənim oğlum torpağına, vətəninə bağlı bir oğlan idi, qəhrəman bir oğlan. Sözünlə düz, yoluna düz, çox təmiz ürəkli. O torpaqları seçdi, torpağı seçdi, vətənin seçdi. O torpaq yolunda da şəhid oldu. Mən onunla qürur duyuram. Mənim elə qardaşım, mənim qardaşımın çox təmiz qəlbi vardı. O özüm çox insanımıza sual verir ki, o tək uşaq idi. Nənə görə bu sənətə qoyduz da, o özü vətəni, torpağını seçdi. Yəni, həmişə deyirdi bizə ki, yəni, siz mənlə qürur duyacaqsınız da, mənlə fəxr eləyəcəksiniz. Amma ən çox vətəni istədi. Vətənin uğrunda şəhid olmaq istədi. Yəni, atamın, anamın bir dənə oğluydu da, istəməzdi, amma vətən uğrunda getdim, torpaq uğrunda getdim.
Deyirlər, vətənpərvərlik təkcə vətəni sevmək deyil, bu daha dərin bir hissdir. Bu, özünün vətəndən ayrılmaz olduğunu dərk etmək və yaxşı pis günlərini onunla birgə yaşamaqdır. Vətən sevgisi pak, vətənpərvərlik isə uca mənəvi rütbədir. Şəhid leytenant Siyavuş Muradov da vətənin bu günündə bu rütbəni layiqınca daşıyan vətənpərvərlərimizdən oldu. İndi onunla nəinki ailəsi, bütün Azərbaycan qürur duyur. Ruhun şad olsun şəhidim, indi sənin və bütün şəhidlərimizin qisası alınıb. Səninlə birgə hər birimiz arzularımızın içindəyik.